Tərtərdə Vaz 2101 markalı avtomobil maneəyə çırpılıb, 2 nəfər ölüb, 1 nəfər yaralanıb. Tərtərdə 2 nəfərin ölümü, 1 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Xocavənd rayon sakini Rac Zeynalov idarə etdiyi Vaz 2101 markalı mini avtomobili ilə hərəkətdə olan zaman idarə etməni itirərək yolun kənarındakı maneəyə çırpılıb. Nəticədə sürücü və sərnişin Tərtər rayon sakini Mahruh Məmmədova hadisə yerində ölüb, digər sərnişin xəstəxanaya yerləşdirilib.